deyirəm, könül istərdi ki, bax bu V8 mühərrikli, 5.6 mühərrikli avtomobil Azərbaycana göndərək, hər hansı çıxır 36 min dirhəmlə, amma təbii ki, biz bunu Azərbaycana göndərə bilmirik. Gələcək belə ekonom, ucuz vari, mühərriki 2 motora qədər olan maşınları çəkir. Çünki neyniyə qardaş, qismət olmadı da bizə belə maşınlar sürmək. Deyirlər, bu güya ki, dünya keçir elektromobilə, o boyda Amerikada qardaş hamısı böyük motor sürür. Bəyəm bu şeyləri, bu elektromobili, nə bilim, təbiətin qorunmasını falan elə ondan danışan Amerikada bütün dünyanı zarazit eləyən, elə özləri qardaş bu boyda nəhəng maşınlardan sürür. Özə bu maşınlar, bəzi izləyicilər yazır, belə bir qardaş, bunlar hamısı Amerikadan gəlir. Burada, baba bir göstər, qaldır bir dənə belə yuxarı, bu tərəfi qaldır. Bir dənə olsun, Dubayda sürülən maşın yoxdur. Hamısı qardaş, hər gün bura gündəlik Amerikadan maşınlar gəlir, hər gün. Hamısı da böyük-böyük motorlardır, buna bax, tank boyda, 5.6 motor qardaş. Güya ki, Amerikanın təbiətin şeyinə qalır, qeydinə qalır, ay yaşıl dünya, ay nə bilim, qlobal istiləşmə. Qlobal istiləşmə deyən də özüdür, qardaş, 5-6 motor sürəndə. Bizə də o balaca dövlətlərdə baskı eləyirlər ki, siz gömrükləri qaldırın. Təsəvvür edin ki, bu elektromobil maşınlar var ya, gömrükdən, gömrük rüsum olmadan keçirlər. Elə bilsən, bizim gömrükçilər istəmir onlardan rüsum alsın, elə istəyirlər. Prosta məsələ nədir? Türklər demiş, əmir böyük yerdəndir. O George Bush-dur, nə bilim, o birisi nə idi adı? Trump-dır, saçını belə darayan var. Nəysə, qardaş, nəysə, deyiləsə dərd deyil. Özləri bunu sürürlər, bizə də cıqqılı-cıqqılı motorları rəva bilirlər. Neyniyək də, çəkək də, başqa çarə yox. Başlayaq çəkilişimizə, start verək, görə hər acıda maraqlı nə var. 2019-cu ilin bu Nissan Sunny-si 5500 manat start qiymətlə hərraca gəldi. Çox gözəl gəldi, xoş gətirdi, xoş gəldi. Əgər rəqibimiz olmasa, bu maşını 5500 manata əldə eləyə bilərik. Çünki start qiymətidir, start qiymətidir. 2019 modeldir, start qiymətidir. Heç bir airbag atmayıb. Birinci bura baxır. Bax, sürücü airbag yerində, sənişin airbag yerində. O demək ki, maşının udarı olmayıb. Oturacaqlar normal qaydasında, 4 şişə qaldıran hər bir şey yerində orijinal sol ruldu, yəni periktika deyil, Bakıda bunların çoxusu periktika olur və 5500 manatdan start qiymətinə çıxır hər raca. Yəqin ki, 7000-ə də uda bilərik, 8000-ə də, bəlkə 6000-ə də, yəni rəqibimiz olmasa, birbaşa yaşıl işıqla çıxır, yaşıl işıq yanacaq bu maşına bu qiymətlə. Yəni aksion, əgər deyir ki, artıran olmasa, mən bu qiymətə satıram, 5500-ə satıram. Bugün ürəyə açıqlıq eləyir, odur ki, ümumi olaraq baxın maşına, ümumi olaraq baxın maşına hər tərəfli. Məncə dəyərləndirmək olar. Əgər bu videonu gördünsə, dərhal əlaqə saxla, bu fürsəti əldən qaçırma deyirəm. Boş yerə demirəm, odur ki, vaxt itirmə, mənim dostum. 1.6 motordur, normal, bir nəmə bu gördüyünüz qabaqda zədələr, bufer lazımdır. Bir nəmə təzə bufer alıb qoyursan üstündə, pisə, burada elə qlobal bir şey yoxdur. Udar yox, ağır qəzası yox, normal, təmiz bir maşındır. Kimə maraqlı olsa vaxt itirmədən 055-271-61-55 əgər o nömrəyə cavab verən olmasa 055-834-34-05 nömrəsi ilə dərhal, tez, cəld əlaqə saxlaya bilər. Deyirəm, elə bir video ola bilərmi ki, video çəkək və videoda Hyundai Elantra olmasın. Bizim alıcıların ən çox istədiyi hər səhər mütləq şəkildə bir 4-5 dənə Elantra istəyən şəxslərin sifarişləri ilə günümüzə açırıq, start veririk, yəni zaftırıq Elantra ilə eləyirik, ucunda Elantra ilə eləyirik, günorta, axşama tərəfdə bir kinə filderlə, yəni belə, 2024 Hyundai Elantrasıdır. Birbaşa qardaş, 22 min manatla yaşıl ışıq yanacaq, 22 min manatla. Hibriddir, yox, hibriddir. Bir dənə bu tərəfində zərəsi var, göstərim sizə. Bir dənə o qapıdır, krulo lazımdır, qapı krulo, qabaq qapı. Lazımdır, çünki yoxdur qabaq qapı həyat. Bir də krulo lazımdır. Qapı və krulo. Gördünüz? Budur. Gəl salonu istəyən, gəl buradan göstərək. Gəl bura. Qapısı açılır, yəni deyimsə. Stoyka udar görməyib, bax. Stoyka tərtəmizdir, qardaşım. Stoyka yerindədir. Bax, sürücü airbag atıb. Atmayıb. Sənişin airbag atıb. Atmayıb. Görürsən, qardaşım, səliqəli. Gör ki, Hyundai işinə baxır, bax, təhlükəsiz maşınlar bıraxdır. Bu boyda zədədə, qardaş, stoykaya bir şey düşməyib. Trabeqi nədir? 4000 millədir. 4000 millə, qardaş. Nəsliyirsən, başıma dönərəm. 2024-ün maşını burada düzəldib göndərmək olar. Kimə maraqlı olarsa, əlaqə saxlasın nömrə ilə. Hansı nömrə ilə? 055-271-61-55.
055 834 3405. Gördünüz ki o birinci nömrəyə zəng çatmır, cavab verən yoxdur. Vaxt gedir. Maşını da almaq lazımdır, əldən çıxa bilər. Təcili obusun nömrəyə yığırsınız. Obusun nömrəyə də cavab verən olmasa, o zaman 050 518 34 44. Qaqa, bu şeyin maşından deyil, bu radioda şey var, bu aparıcı yağza satır, bu yağları reklam eləyir. O bunda desə qarasındandır da, bunun pikapı elə belə bir şey sürür mən bilən. Bundan sürür. Neçəyə çıxır bu? Baxım görüm mənə. Baxım 79 min dilqəmə. Vay dedəm var. Vay dedəm var. Ha, qapısına bax. Nə pis açır bu xaladelnik qapısıdır. 79 min dilqəm, V6 motor, 19 min mildə. Mili aşağıdır. 2023. Eyrəbakı da atıb Overland. İstəyənlər olur bizdən buna. Bu özü üstə açılmalıdır. Baxım görüm. Damı çıxır deyirsən. Hə, çıxır. Damı da çıxır. Həm də pikapdır. Nəmin belə də nə? Belə. Güya deyirlər cip həyat tərzidir. Amerikada zaddı, yəni güya cip sürəndən necə almırlar iPhone. Bir işə yaramır, amma deyirlər iPhone həyat tərzidir. İndi biz Android işlədirik. Deyirlər iPhone həyat tərzidir. Bu da güya deyirlər ki, cip həyat tərzidir. Yəni istəsəz oynayıb ala bilərəm. Baxaq görə başqa nə var. 2024-cü ilin belə bir Nissan Sentra'sı var. 2024-ün. Cəmisi 7000 mil yol gedib. Elə bu maşını çəkməyə mənim əsas səbəbim birincisi odur ki, 2024-dür. İkinci səbəb odur ki, cəmisi 7000 mil gedib. Yəni demək olar ki, yeni bir maşın. Üçüncü səbəb isə odur ki, maşının ekskluziv bir rəngi var. Nardo grey rəngi. Gecə də çox maraqlı görsənir, gündüz də. Və bəlkə dördüncü səbəbi də deyim. Maşının qəza keçirsə də yüngül bir qəza keçirib. Bax, sürücü airbag atmayıb. Sərnişin airbag atmayıb. Salon ilk günkü kimi durur. Elə bir sıfır, yəni sıfır kilometrə maşındır. Bunların mühərrik həcmi kiçik olduğu üçün gömrük rəsmiləşdirilməsi də çox-çox aşağı olur. Maşına ümumi olaraq sizlərlə bərabər baxış keçirək. Görək nəyi var, nəyi yoxdur. Baxırıq dostlar. Bu hissələr tam salamatdır. Görürsünüz arxada hər hansı bir ciddi nöqsan yoxdur. Yalnız bir qapı, bir kırılı lazımdır. Qapıdır. Kırılıdır. Hətta farası belə sınmayıb, yəni yerindədir. Yəni ön hissədən tam səli gəldi. Çalışıram ki, burada maraqlı maşınları sizə çəkim göstərim. Bir daha qeyd edim, start qiyməti. Cəmisi 11 min manat start qiymətdir. Yəni 11 min manatdan aksiyona çıxır. Bu da start qiymətdir. Bir daha qeyd edirəm, yəni satış qiyməti deyil, start qiymətidir. Satış qiyməti aksiyon zamanı bəlli olur. Odur ki, sizə maraqlı olan istənilən avtomobili bizim vasitəmizdən hərraj yolu ilə ala bilərsiniz. Əlaqə nömrəmiz çox asandır. 055-271-61-55. Əgər bu nömrəyə cavab verən olmasa, gec cavab verirsəniz, ümumiyyətlə, telefona cavab verən olmasa, ola bilir bəzən. 055-834-34-05. Əgər bu nömrəyə də cavab verən olmasa, o zaman 050-518-34-44. Keçək növbət axtarmağa. Aksent var burada. Qırmızı rəngdədir, taksiyə də yarayar. Bu tərəfi salamatçılıqdır, o tərəfində bir dənə kloda zədə var. O gün izləyicim yazıb ki, izləyicim biri, qardaş deyir, əzik maşın çəkirsən, başa dönüm. Bir dənə klodu, buferdir, yəni bunu alacaqsan bir 3-4 min irəli düşəsən, Bakıdan 3-4 min irəli düşəsən. Yəni 3-4 min cividə qalır, olsun da əzik qardaş, güya Bakıda maşın əzilmir, güya Bakıda maşın avariya düşmür. Yəni, belə deyim də, deyirlər, Amerikanın nə maşını suda qaldı, nədə qaldı. Ən azından Amerika maşını, qardaş, suda qalanda o bin kodu vurursan çıxır ki, suda qalıb. Yəni, Amerikalı bunu gizlətmir, qardaşım. Gizlətmir maşının suda qaldığını. Amma mən sizə öz başıma gələn hadisəni danışım. Mənim bir dörd gözüm vardı. Hələ mən sizə danışıram, bir 13 il, 14 il əvvəldən. Elə rayonda yığırdım maşını çayın qırağında. Çaydaşları da sürüşlü, düzüşlü çayın içində. Bütün içi suyla doldu. Qardaş, elə yüzlərlə hələ hadisələr baş verir Azərbaycanda. Güya bu, kim bilir, açdım elə, təmizlədim, sattım, getdi də qardaş. Sattım, getdi. Ondan sonra bir maşınım vardı, yenə cipim. İndi mən qaxlı balasıyım, bizdə dağ çayları çoxdur da. Gəldim, Sarıbaş kəndi var. Gedəndə, qardaş, düşdü çayın içində, sel apardı maşını. Yenə onu yuvdum, söktüm. Yəni, bütün ehtiyaclarını ödədim, söktüm, təmizlədim, qardaş. Yəni, bu dəqiqədə sürürlər bəhbəhlə. Yəni, nə olsun ki, mən özüm elə bir il özüm sürdüm. Düzdür, alana dedim, yəni videosu falan da internetdə var idi, gördü alanda. Sözüm onda deyil, yəni Azərbaycanda bu dəqiqə hesablasam, Amerikadan çox maşın. Amma Amerikalı ən azından qardaş gizlətmir də, yəni deyir. Deyir ki, qardaş, bu maşın suda qalır, misal.
bu maşın haradasa girib, normal maşında çıxıb hər raca, münasib qiyməti alıb göndərirəm də. Bir dənə çək bunu hər tərəfdə, aksentdir, təzə modeli. 20 falan olacaq, 20 olacaq, 21. İni VIN koduna mən baxaram. Sən salonunu çək göndər, mən də bir dənə baxım VIN koduna. Görün, bak burada yazılıb ili. İli 18. 18'in 12. ayda dekabrdır. 19-20 modeldir. Start price. Aha. Green light. Green light. All car, maşallah. Hamısı da yaşıl ışıqla çıxacaq deyir. 7000 manatla start qiymət hər raza çıxır 7000 manat. Gözəl qardaş 7000 manatı hamısı deyir yaşıl ışıqla çıxacaq. Hamısı burada gördüyünüz bütün maşınlar. Odur ki, kimə maraqlı olsa, indi video ola bilər ki, eşitməyib siz nömrəni deyirəm. Yazın. 055-271-61-55 055-834-34-05 Hər iki nömrəni deyirəm ki, ola bilər ki, biri məşğul olur, birinə cavab verəndə olmur və s. və ilaxır. Keçək növbəti maşına. 7500 manat start qiymətlə hər oda çıxan GT Line Kia Soul. Ekskluziv rəngdə çək maşını. Udarı yoxdur, kiçik bir xırda qazayla çıxıb hərraca salonunu göstərək birinci. Sürücü airbag atıb, burada düzəltdirib göndərmək olar, yəni tapılır burada sürücü airbag, o problem deyil. Sərnişin airbag atmayıb, şükür Allaha, salon səliqəlidir, 52000 yürüşdədir, Dodge motordur, SEP motordur, original GT Line-dir, disklərindən də görürsünüz, zaten o gün izləyici yazıb, niyə zaten deyirsən? Rusca kəlmə deyirsən, qardaş, yazırlar, Rusca niyə deyirsən? İndi bizdə kəlmə azdır da qardaşım, onsuz da bizim istifadə etdiyimiz kəlmələrin hamısı yerli kəlmələrdir mi? Bizim dilimizə ərəb və fars dilindən gəlmə müxtəlif kəlmələr var, amma onda heç bir söhbət aidiyyatı yoxdur, ona görə qayıdırıq haram maşına. Göz bu tərəfi krulodur, bu feri faradır. Yəni bu feri də nə bilim, bu tərəfini düzəltmək olar bir tərəf, nəsə bir şey eləmək olar da, onun özünüz məşğul olarsınız. Kiməsə maraqlı olsa, əlaqə nömrəmizi deyirəm, yazın 055 834-34-05 055-271 271-61-55 beynimi xarab eləməyin. Gəyin, özləri rusca kəlmə işlətmirlər. Sən öl deyirəm, o mənə rusca kəlmə işlətmə deyənlər, Allah canını sağ eləsin, düz deyirsiniz. Amma ki, siz özünüz də işlədirsiniz, əziz qardaşım. Elə kəlmələr var ki, beynəlxalq kəlmələrdir. Elə kəlmələr var ki, yəni, olmur da işlətməsən olmur. Mən nətər fikrimi ifadə edeyim, ay gözəl insan sənə, nətəri. Bax qardaş, suda batmış maşında söhbət getmişdik, bu suda batıb, görürsünüz, pal çıxdı bütün motor panası, söküb zapças deyilir, böyrü üstə qoyurlar. Yəni bunu, bunlar üçün maraqlı deyil, durub suda batmış maşını əliyə, vəliyə, elbinə satsınlar qardaş. Söküb, böyrü üstə qoyub, ölxanı alır bunu, bir zapçasından 5 manat pul tutur. Neyinə lazımdır belə pitov satıb? Naburad, onlara suda batmış maşını alıb zapças kimi satmaq sərf edir, nəinki pitov halda satmaq. Yəni onun üçün maraqlı deyil də qardaş, məntiqlə. Bir var 1 manat qazansın, satdı bütöv. Bir də var ki, 5 manat qazandı. Qardaş, bütün zapças deyilir. Plasmasını bir satır, boltunu bir satır, farsunkasını bir satır, motorunu bir satır. Hər bir şeyini satır qardaş. Başı da ağrımır, rahat. Öz aramızdır. Yəni, onlar üçün bu maraqlı deyil, mənim əzizim. Yəni, sadə bir məntiqdə qardaş. Pul harada qalırsa, pula gedirlər onlar qardaş. Pul. Özdə xaricdə ustalıq çox bahadır. Yəni, bizə fikriz getməsin də. Yəni, orada məsələn bunu düzəltdirirəm desə gedib təzə salmaq daha sərfədir. Yəni onlar baş qoşmurlar belə maşınlara qardaş. Bu gördüyünüz Nissan Sunny 2016-cı il. Hər raza çıxır 5000 manatla, 5000 manat start qiymətlə. Bu start qiyməti bir daha qeyd edirəm. Bu satış qiyməti deyil, bu start qiymətdir. Yəni bu qiymətə satmırlar. Hərə bir təklif edir. Məsəl üçün 5000-ə çıxıbsa 10 minə də qalxa bilər, 11 minə də, 12 minə də, nə bilim, 15 minə də. Orada artıq limiti siz müəyyən edirsiniz. Maşın salonuna baxırıq, salon səhli gəldi. Azərbaycanda bunlar Nissan Sunny adı ilə gedir və bir çoxu perekitik olunmuş olur. Bu, orijinal sol ruldur, avtomat, qarobqadır. Normal səhli gəldi salonu var. Damında batıq-matıq yoxdur. Normal səhli gəldi bir avtomobildir. Nissan Versa, Amerikan ka, maraqlı bir rəngi var. Bizdə belə rəngləri sevmirlər, amma normal rəngdir, maraqlı rəngdir. Misal üçün, bu rəngləri yığdıranda da maraqlı görünür. Kiməsə maraqlı olsa, hər racda iştirak edib bu maşını sizin üçün ala bilərik. Əlaqə nömrəmizi deyirəm, yazın. 055-271-61-55 055-834-34-05 Buyurub, əlaqə saxlayın. Bunu niyə bağladınız? Yaxşı. 2018 Toyota Corolla
1.8 benzin çıxır hər raca 11 min manat start qiymətlə. 11 min manat start qiymətlə zədəsi gördüyünüz krilo zədəsi var burada. Baxıram digər hər bir şeyinə. Hər tərəfi yoxlayıram sizin üçün. Damında batırmaqı yoxdur. Salon sürücü airbag atmayıb. Sərnişin airbag atmayıb. Diz airbaglar yerindədir. Avtomat karobkadır. Monitor, klimat kontrol. Salonu belədir. Yəni gördüyünüz kimi. Bir daha qeyd edirəm. 11 min manat start qiymətdən hər razı çıxır. Hər tərəfi mən sizə göstərim. Arxada bu hissədə batıq var. Digər tərəfdə də elə ciddi bir nöqsan yoxdur. Qəşəng disk istəyir bu maşına. Qəşəng ximçika istəyir. Yəni maşına vid verən diskisidir, ximçikasıdır. Yürüşdəki 193 min orijinal mildir. Yəni bu da normaldır. Yəni Amerikada böyük bir ştatlar var, orada sürürlər, ora, bura normal bir yürüşdür. Kiməsə maraqlı olsa əlaqə nömrəmiz 055-834-3405 055-271-6155. Buyurub əlaqə saxlaya bilərsiniz. Sizin yerinizə hərəcdə iştirak edib bu maşını ala bilərik. Keçək növbəti maşına.